Qarabağda bərpa və yenidən qurma işləri sürətlə davam edir. Artıq azad olunmuş torpaqlarda tikinti işləri şəhərlərdən kəndlərə keçib. Ekranda gördüyünüz Ağdam rayonunun Xıdırlı kəndinin baş planıdır. Kənd barədə məlumata keçməzdən əvvəl diqqətinizə çatdıraq ki, Yeni Ağdamın daha iki kəndində görüləcək işlər və baş planın görüntüləri ilə bağlı bir neçə video yayımlanacaq. Odur ki, bizi izləməyə davam edin. İndi isə qayda Xıdırlı kəndinə. Kənd Ağdam şəhərinin mərkəzindən 3 kilometr məsafədə yerləşir. Kənddə 5990 nəfərin, yəni 1500 ailənin məskunlaşacağı bildirilir. Layihələndirilən ümumi ərazi 418 hektardır. Burada məskunlaşacaq əhalinin yaşayış yükünü nəzərə alaraq, məhəllələrin salınmasının birinci mərhələsi üçün 160 hektar torpaq sahəsi ayrılıb. Birinci mərhələdə kənddə 2951 nəfərin köçürülməsi üçün 719 evin tikilməsi planlaşdırılır. Kənddə əhalinin məşğulluğunun təmin edilməsi üçün də hər cür şərait yaradılacaq. Burada mədəniyyət və əyləncə mərkəzləri, dini, xidmət, kommersiya müəssisələri, iqtisadi inkişaf obyektləri, təhsil, idarə etmə və kənd təsərrüfatı sahələri üzrə ümumilikdə 2595 nəfərin işlə təmin olunması nəzərdə tutulur. Kənddə tikinti işlərinin 2024-cü il aprelin 10-unda tamamlanması nəzərdə tutulub. Xıdırlı kəndinin təməl qoyma mərasimi bu il oktyabrın 4-ündə keçirilib. Tikinti işlərinə isə oktyabrın 10-unda başlanılıb.